27. Kosinus 5 kız, kosinus 2 kız, sinus 5 kız, sinus 2 kız, d kız. Baxıram ki, nədirlər? Bu, kos, kos, sin, sin, kosinusun üstürüdür. Bunu yığanda, kosinus üstə gələk olanda, kosinusu yığırıqsa, kosinus alfa minus beta, yəni 5x-dən çəkisi çıxdı, 3 kız, d kız. Kosinusun babası nədir? Yəni, nəyin törəməz kosinusu? Bəli, sinus 3x-in törəməz düzdür. Deməli, yazdım sinus 3x. Böləyək bu x-in bölündəkini yazdım. İlə plus c. Cırəmdir. 28 də eynisidir. Bunu belə tez yazaq. Kosinus 3x, kosinus 2x. Sinus 2x, sinus 2x, dx. Baxın, kos-kos, kos-kos, sin-sin, çıxaq. Yığanda kosinus üstə gələk olur. Kosinus 3x, sinus 2x, gəlir 4x. Kosinusun babası nədir? Sinus 4x, x-in bölündəki bölək 4, plus c. 28-də cavab alır. Davam edirik. 29 F2 sinus 2 kotanjens 2 1. Bunun deyirik ki, dair funksiyasını da. Birinci sayı dələşdirə etməlidir.